Aziz qonaqlarından biri olan bizim gənc müğənnimiz Füqar Ulusoy. Siz xoş gəldiniz. Çox da sıxışdırmaq, gəncləri, cavanları çox da sıxışdırmaq, nəyisə belə sirkələyib onlardan nəyisə tələb eləmək olmur. Belə ailəmə də təşəkkürümü bildirirəm ki, ailəm hər zaman mənim yanımda olub. Çox sağ olun ki, bizi unutmursunuz. Ki, bəlkə bizi bir addım da olsa tamaşaçılara yaxınlaşdırırsınız. Aramızda söz olmasın.